Salam əziz dostlar, sizinlə bir vacib məlumatı paylaşmaq istəyirəm. Bu, işığın və qazın tarifləri ilə bağlıdır. İşığın və qazın tariflərində dəyişiklik gözlənilir. Bu məsələ hazırda müzakirə mövzusudur. Elektroenergetika haqqında yeni qanun layihəsi hazırlanıb. Həmin layihə Milli Məclisdə müzakirə olunur, yəni komitə iclaslarında müzakirə olunur. Tariflərdə dəyişikliklər gözlənilir. Yeni qanun layihəsində bir sıra yeniliklər var, çox parametrləri var, çox müddəaları var. Deməli, həmin yeni qanun layihəsinin əsas mən deməli insanları, bizi maraqlandıran mövzu barədə danışmaq istəyirəm. O da tarifdir. Deməli, Energetika Nazirliyi, Azəriqaz və eyni zamanda da Milli Məclisin üzvləri Milli Məclisin komitə iclasında bu layihənin müzakirəsi başlayıb. Tariflərin dəyişməsi gözlənilir. Həm də o da gözlənilir ki, deməli bu qazla və işıqla bağlı limit ləğv olunsun. Ehtimallar belədir, yəni gözləntilər budur. Düzdür, yeni qanun layihəsinin deməli detallı açıqlaması yoxdur. Hələ detallı açıqlama verməyiblər həm müzakirələrdə, həm də bununla bağlı ayrıca deməli şərh yoxdur ki, burada əsas məqsəd nədir, söhbət nədən gedir? Yəni bununla bağlı geniş şərh yoxdur. Kiçik deməli açıqlamalar var. O açıqlamalara əsasən də biz danışırıq. Yəni əslində yenilik olduğu təqdirdə bunun deməli yaxşı, yəni əsaslandırılmış və insanların başa düşəcəyi bildə şərhi olmalıdır. Hələlik belə bir şərh yoxdur. Ona görə də bəzi açıqlamalara, yəni həmin qanun layihəsinin müzakirəsi zamanı bəzi fikirlərə istinadən biz fikrimizi bölüşmək istəyirik. Sabit tarif anlayışı gətirilir qanuna. Yəni hazırda bilirsiniz ki, işıq və qazın deməli ödənişi tarifi diferensiyallaşdırılmış deməli şəkildə ödənilir. Yəni qazda bilirsiniz 1200 kubmetrə kimi deyək ki 12 qəpikdir. 1200-dən 2005'də kimi başqadır, 2005'dən yuxarı başqadır. Eyni zamanda da işıqda da belədir. 200 kWh kimi bir qiymətdir, ondan yuxarı və s. Bunu siz bilirsiniz. Bu arada geniş danışmaq istəmirəm. Amma gözlənilir ki, yeni qanun layihəsindən gözlənilir ki, bu limitlər ləğv olunsun və sabit deməli tarif siyasəti tətbiq olunsun. Bu nə deməkdir? Yeri gəlmişkən qeyd edim ki, hazırki tariflər, yəni burada həm elektrik, həm də qazdan söhbət gedir. Bunun deməli istehsalı, emalı, çatdırılması, nəqli, satışı və bu hazırda ödənilən tariflər bunun daxilindədir. Yəni buna əsasən yaradılan infrastruktur, onun deməli qazın, işığın, nəqli, yaradılan infrastruktur, istehsal və s. Yəni xərclər burada daxil olandan sonra yəni həmin tarif, hazırki tarif müəyyənləşib. Amma bundan sonraki tarifə də yəni sabit tarif anlayışı gətirilir. Bu sabit tarif anlayışı ondan ibarətdir ki, yəni bir rəqəm müəyyənləşəcək. Həm qazda, həm də işıqda. Əsaslandırma, ilkin əsaslandırma belədir ki, yəni açıqlamadan biz belə başa düşürük ki, deyək ki, bir bina üçün elektrik enerjisi çəkilməlidir. Bunun üçün infrastruktur yaradılmalıdır, sayğacdan tutulmuş kabelləşmə və digər məsələlər. Və elə mənzillər var ki, 5'ində bir 150, dax ki, bir binanın 150 mənzilində 5 nəfər, 10 nəfər deyək ki, alıb, yəni orada yaşayış yoxdur. Amma o yaşayış olmadığı üçün o deməli vəsait ödəmir. Həmin işığa görə və qaza görə. Amma bundan sonra belə olmayacaq. Yəni ilkin açıqlamaya görə deyirəm. Bundan sonra belə olmayacaq. Əgər binada 150 mənzil varsa, yaşayıb yaşamasından, istehlak edib etməməsindən asılı olmayaraq hamı sabit tariflə deməli aylıq pul ödəməli olacaq bundan sonra.